Qardaş ölkə Türkiyədə təhsil almaq istəyən abituriyentlərin nəzərinə Anadolu Dövlət Universitetində əyani və həmçinin öz ölkəmizdən distant formada təhsil almağın yollarını, ixtisaslar və fakültələr, eləcə də imtahansız qəbul şərtləri haqqında ən son məlumatları öyrənəcəksiniz. Aparıcımız Vəfa Nadir qızı Türkiyədə təhsil almaq istəyən abituriyentlər və onların valideynlərinin bütün suallarına bu verilişdə ətraflı cavab tapacaq. Tərcihim Anadolu. Şənbə günü 9:25-də Xəzərdə.